öyrənən ovçu. Biri var idi, biri yox idi. Qədim zamanlarda bir ovçu var idi. O bəzən çöl biyabanlığa gedib göyərçin, qırqovul ovlayardı. Bəzən də çay və göl kənarına gedib balıq tutardı. Bu işlə öz ailəsini dolandırardı. Günlərin bir günü ovçu yenə ov üçün çölə gedir. Balaca bir təpənin kənarında tələ qurur. Tələnin ətrafına bir ovucu düyü və buğda dənələrini səpir. Özü isə kənarda dayanıb çöl quşlarının gəlməsini gözləyir. Bir müddət gözlədikdən sonra üç göyərçin tələnin kənarındakı dənələrə yaxınlaşdılar. Bu zaman ovçu arxadan ucu səslə söhbət edə-edə yaxınlaşan iki nəfərin səsini eşitdi. Cəld onlara tərəf yaxınlaşıb astadan danışmalarını istədi. Ovçu qorxurdu ki, göyərçinlər səs-küydən hürküb uçarlar. Bu iki nəfər ölməyirənən tələbələr idi. Ovçu onlara dedi, dostlar, Allaha xatir, biraz astadan danışın. Səhərdən tələ qurub, quşların gəlişini gözləyirəm. Sizin səsküyünüzdən hürküb qaçacaqlar. Həmin iki tələbə ovçuya dedilər, bizim heç kəslə işimiz yoxdur. Biz elmi bir məsələ haqqında müzakirə edirik. Bura Allahın kimsəsiz bir çöllüyüdür. Burada nə yatan uşaq var, nə yataqda olan bir xəstə, ucadan danışmaq da azaddır. Ovçu dedi, axı mən burada tələ qurmuşam, qorxuram onlar səsküyünüzdən uçarlar. Amma sakit olsanız, mümkündür tələyə düşsünlər. Tələbələr cavab verdi. Sən öz xeyrin üçün deyirsən ki, biz öz işimizdən əl çəkək. O zaman bir şərtimiz var. Tutduğun göyərçinlərin ikisini bizə verəcəksən. Əgər razı deyilsənsə, hər öz işi ilə məşğul olsun. Əgər ovuna görə narahatsansa, başqa yerdə tələ qura bilərsən. Ovçu dedi, mənim əzizlərim, ax mən yoxsul bir ovçuyam, bu ovla aləmi saxlayıram. Özünüz görürsünüz ki, səhərdən gözləyirəm. Cəmi üç göyərçin tələmə yaxın gəlib. Onun ikisini sizə versəm, mən əhli əyalıma nə aparım? Hər iki cavan dedi, sənin işin budur. Hər gün ov ovlayırsan. Amma biz uzun müddətdir ki, göyərçin əti yemidik. Pis olmaz, bizə də bir pay verəsən. Aparıb tələbə yoldaşlarımızla nuşican edək. Uzun çəkişmədən sonra axır ki, razılığa gələ bilmədilər. Ovçu nə qədər israr etdisə, onlar qəbul etmədi. Gənclər dedilər, ya ki, quşu bizə verməyi qəbul et, ya da hər öz işi ilə məşğul olsun. Quşlar da uçub getsə, bizə heç bir dəxli yoxdur. Sənin də bizim dərs oxumağımıza, mani olmağa heç bir haqqın yoxdur. Ovçu dedi, yaxşı, indiki belədir, mən öz ov payımdan sizə verməyə razıyam. Amma mənim də bir şərtim var. İstəyirsinizsə quşları sizə halal edim, o zaman siz də oxuduğunuz dərsi mənə öyrədin. Hamı buna razı oldu. Çox çəkmədi, üç göyərçin də ovçunun qurduğu tələyə düşdü. Ovçu quşları götürdükdən sonra gənclərin yanına gəlib dedi, mən öz verdiyim sözə əməl edirəm. Götürün bu iki göyərçin sizin. Biri də mənim, indi isə siz öz sözünüzə əməl edin. Oxuduğunuz dərsi mənə də öyrədin. Onlar dedilər, biz hazırıq, lakin məsələ ondadır ki, sənin heç bir savadın yoxdur. Mümkündür, düzgün başa düşməyəsən. İnsan gərək illərlə dərs oxusun ki, nəyisə başa düşsün. Tutaq ki, bizdən bir kəlmə öyrəndin, bu sənə nə fayda verəcək? Ovçu dedi, düzdür, savadım yoxdur, o öz yerində. Amma bunu bilirəm ki, heç kim hər şeyi bir gündə öyrənməyib. İlim və savad yavaş-yavaş öyrənilir. İnsan bir kəlmə də öyrənsə, bir gün həyatda onun dərdinə dəyər. Bir dərsi başa düşmək belə nə vaxtsa işə yarayacaq. Tələbələr dedi, çox gözəl, aferin, başa düşən insansan. Elə isə diqqətlə qulaq as. Bizim müzakirə etdiyimiz mövzu xonsa kəlməsi barədədir. İnsan və ya heyvan həm dişi, həm erkək olarsa, ona xonsa deyilir. Biz elə bu barədə danışırdıq ki, sən gəldin. Ovçu dedi, çox gözəl, elə bu bir kəlməni öyrənməyim mənə bəsdir. Beləcə onlarla vidalaşdı. Bir neçə gün keçdi. Ovçu balıq tutmaq üçün torunu qırmağını götürüb çaya tərəf üst tutdu. Balıq torunu suya atıb çayın kənarında oturdu. Gün orta geçirdi, hələ toruna bir dənə də balıq düşməmişdi. Ovçu çox gözlədi, amma artıq çox yorulmuşdu. Deyəsən, bugün əli boş evə getməli olacaqdı. Lakin birdən torun tərpəndiyini gördü. Tez qırmağına yaxınlaşıb gördü ki, bir taclı balıq toruna düşüb. Ömründə bu qədər gözəl və rəngli balıq görməmişdi. O qədər gözəl idi ki, ovçu onu diri-diri evə gətirməyi düşündü.
Balığın su ilə dolu bir qaba qoyub, tez əşyalarını yığıb, evə tərəf yola düşdü. Yol boyu hey balığa baxıb, yaradanın qüdrətinə şükür edirdi. Gör, Allah necə də gözəl rənglərlə bu balığı yaradıb deyə, hey öz-özünə danışırdı. Balığın boynunda və sinəsində ağ-qara xətlər var idi. Pərləri və qarnı gümüşü rəngdə bəzənmişdi. Quyruğu bir başqa gözəlliklə cilvələnirdi. İnsan baxdıqca heyrətə gəlirdi ki, suyun altında bu necə gözəl rənglərlə rəsmə olunub. Nəhayət, ovçu evinə çatdı. Xanımını səslədi. Xanım, bir gəl bax, bugün toruma balıq düşmədi, amma axırda görünə gözəl bir balıq düşdü. Ovçunun xanımı balığı görən kimi təccüblə barmağını dişləyib, sevincindən qışqırdı. Xanım ərinə dedi, mən ömrümdə bu qədər gözəl bir balıq görməmişəm. Hayıfdır biz bunu balığı bişirib yeyək və ya aparıb bazarda sataq. Ən yaxşısı gəlsən bu balığı padşahın sarayında yeni tikdirdiyi mərmər hovuzuna hədiyyə apar. Bununla padşahın yanında hörmətin artar. Ovçu dedi, gözəl dedin xanım, çox gözəl və layiqli bir hədiyyə olar. Beləliklə, təmiz bir qab götürüb su ilə doldurdu. Bu gözəl balığı su dolu qaba qoyub saraya tərəf yollandı. Elə yenicə hovuzu su ilə doldurub, bir neçə rəngli balıqlar atmışdılar ki, ovçu saraya yetişdi. Hovuzu rəngli daşlarla bəzətmişdilər. Suyun üzərində cəvahirlərlə bəzədilmiş kiçik bir qayıq da düzətmişdilər. Padşah vəzir vəkilləri ilə hovuzun açılışına tamaşa etmək üçün kənarda dayanmışdılar. Ovçu icazə istəyib padşaha yaxınlaşdı. Gətirdiyi hədiyyəni ona təqdim etdi. Xidmətçilər balığı alıb hovuza buraxdılar. Ovçunun gətirdiyi balıq o qədər gözəl idi ki, digər balıqlar kölgədə qalırdı. Padşah balığı görüb çox şad oldu. Göstəriş verdi ki, ovçuya 1000 qızıl pul bəxş etsinlər. Padşahın yanındakılardan biri onun vəziri idi. Bu vəzir həm də padşahın hesab-kitab işlərini görürdü. Vəzir yavaş səslə padşaha deyir, Şaha sağ olsun, ovçuya 100 qızıl hədiyyə versəz də sevinər. Çünki bir balığa görə 100 qızıl da çoxdur. Dənizdə bu cür balıqlar çoxdur. Ovçu yenə də gedib oğlaya bilər. Həm də başqa ovçular da tamaha düşərlər. Düzdür, səxavətli olub bəxşiş etmək yaxşı bir şeydir. Amma israf etmək də xəzinənizə ziyan vurar. Padşah dedi, artıq gecdir. Mən ona cəmaatın içində 1000 qızıl demişəm. Sonra deyərlər ki, padşah öz sözünü tutmadı. Xəsis vəzir belə dedi, Şah sağ olsun, icazə versəniz, hilə və siyasət işlədərək sizin də sözünüzü yerə düşməyə qoymarıq. Padşah soruşdu, necə? Vəzir dedi, Şah sağ olsun, ovçudan soruşarıq bu balıq erkəkdir ya dişi. Əgər desə erkəkdir, deyərik onda bunun dişisini də gətir. Yox desə ki, dişidir, deyərik erkəyini gətir. Bundan sonra 1000 qızıl pul hədiyyəni götür. Beləliklə, o bu işi görə bilməyəcək və ona 100 qızıl pul versək də razı qalıb sevinəcək. Beləliklə, sizin də sözünüz yerə düşməyəcək. Padşah sükut etdi. Vəkillər ovçudan soruşdular. Ovçu qardaş, bu gətirdiyin balıq erkəkdir, ya dişi. Qoca ovçu təcrübəli və ağıllı kişiydi. Vəzirin asta-asta padşaha nə isə pıçıldamağını görmüşdü. Elə öz-özünə deyirdi ki, görəsən vəzir məndən nə danışır? Vəkillərin verdiyi bu suala bilmirdi nə desin, necə cavab versin. Birdən bir neçə gün öncə qarşılaşdığı tələbələrin söhbəti yadına düşdü. Öz-özünə dedi, yaxşı dərs öyrənmişəm. Üzünü padşaha tutub dedi, Şah sağ olsun, bu balıq nə erkəkdir, nə də dişi, bu honsadır. Ovçunun bu cavabı orada olan hər kəsi güldürdü. Onun belə hazır cavablığı padşahın da xoşuna gəlmişdi. Padşah dedi, çox gözəl, indiki belədir, o zaman 2000 qızıl bu ovçuya hədiyyə verin. Ovçu hədiyyələrini götürüb sevinə-sevinə ovun evinə tərəf yola düşdü. Yol boyu öz-özünə dedi, düz deyiblər, həmişə nəyisə öyrənmək lazımdır. Hətta bir dərs və ya bir kəlmə olsa belə, bir gün lazım olacaq. Mətnin sonu. Hüseyn, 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 Hüseyn.